Dəyərli izləyicilər, bu cavan oğlan Mercedes maşınlarını satmaq istəyir. Xoş gördük sizi Bərdə maşın bazarında. Salam, salam. Maşın ili 97-dir. C klassda maşınımız? Bəli, C klassdır. 2000 modeldir, 2.4 fiyabrazlıdır. 97-dir, 2000 modeldir. Bəli. Bu ferlərini falan hamısını özümüz, yəni 2000 modelini qoymuşuq. AMG disklər almışıq təzə, təkərlərinin 4-ünü də təzə qoymuşuq. Motorunun yağı təzə dəyişib, Soğutası Tex motoru belli, kondisionerinin qazı təzə vurulub, benzin nasosu təzə, salonu səlgəli. Gündəlik evdən işdən evə sürdüyümüz maşın olsun. Nə vaxtdan sizdədir maşın? Maşın haradasa bir 3-4 aydır. Sənədə aformutdurmu, etibarnamədir mi? Etibarnamə. Yəni amma yəsindəki... Texniki baxış, sığortası deyirsiz var? Bəli, 1 illik hamısı. Alandan sonra xərcləriniz də olubdur? Alandan sonra xərclərimiz öz sistemimizə uyğun diskisini AMG qoymuşuq. Təkərlərinin 4-ünü dəyişmişik. Az idi, təkərlərin təzəsini qoymuşuq. Ondan əlavə motorunun yağını dəyişmişik, kondisionerinin qazını vurdurmuşuq ki, rahat işləsin. Benzin nasosu dəyişmişik. Bir də benson qoymuşuq patperesini. Çat falan var idi mi yoxsa? Xeyr, prosto elə həvəskar idik qoyduq. Maşın özümüzün maşınımızdır. Mühərrik 1.8-dir? 2.4. 2.4-dür? Bəli. Necədir mühərrikin vəziyyəti? Rahat, çox rahat işləyir. Yağa zatması, səsi? Qətiyyən. Yəni belə tutmasın, hansı ustada istəyir, oturaq yanında paraq yoxlatdıraq. Kondisioner də yaxşı işləyir Bəli, deyirsiniz? hamısı tam sərgəli və Nə qədər yanacaq yandırır? Bu, biz Yevlax rayonundanıq. Yevlaxdan bura gəlmişik, kondisionerlə 15 manat töymüşük. Buradan da Yevlağa qayıdacağıq, dünən axşam da şəhərdə sürmüşük. Yəni belə normal sürsən rahat işlədir. 8-9 işlədir? Bəli. Korobkası avtomatdır, hə? Avtomat korobkadır, bəli. Gecikməsi, vurması? Heç bir problemi yoxdur, Tiktronikaya qədər var, işlək vəziyyətləri. Diferin səsi? Heç bir problemi. Yəni belə tutmasın, gələn öz tanış ustası varsa gətirsin, yoxsa da Gəncədə Mingəçevirdə qəşəng servislər var, aparaq orada yoxlatdıraq. Altı necədir? Zədə yoxdur ki? Heç bir problemi yoxdur. Peredokda səsküy var, öndə. Təkərlərdir dedik, disklərdir dedik. Təzə zapravka olmuşdu. Amortizatorlar təzə zapravka eləmişsiniz. Bəli. Dəyişiləni bilmədiniz? Dəyişiləni yox. Elə həvəskar kimi almışıq özümüzə kimi. Kosmetik yeri yoxdur ki, kosmetik işləri? Yox, kosmetikası hamısı səlgəlidir. Bax, zavod qapı kodlarına qədər üzərindədir. Şüşələri yaxşıdır. Patperesi falan hamısı səlgəlidir. Düymə ilə qalxırlar? Bəli. Dördü də yoxsa? Dördü də. Hamısında da knopka işləyirlər. Bəli. İştin üstü yaxşı, oturacaqlar yaxşı. Səlgəlidir. Maşına yağış sensoru da var hələ. Yağış yağanda öz avtomatik. Avtomatikdir, hə. Nə gözəl. Belə də maşınımız normal maşındır. Qiyməti neçə? Bunu 10.400-ə deyirik. Real alıcı olsa endirim də eləyək. 10.400-ə? Bəli. Nə qədər endirim? Baxır o müştəri 9800 verən olsa verək. Da o qədər də yox da. Onda son fikir ondur, hə? Dipdiri 9900 özümüz almışıq. Alandan da özünüz görsənə qədər xərc qoymuşuq. Aldığımıza da verə bilmirik də. Heç olmasa 10.000-mi götürüm də. Yazıqdır elə, amma bu əlaqə nömrəsidir. 051 882 35 25. Yevlaxdasınız da? Yevlax rayonundayım. Neçədə oxuyursan? Qurtarmışam məktəbi, 18 yaşım var. Ay maşallah, mən elə bildim hardasın 8-də 9-da oxuyursan. Yox, 18 yaşım var, pravanda təzə almışam. Uğurlar arzu eləyirəm sənə. Allah köməyiniz olsun, var olasın. Sağ ol.